Thank you.
Çox
Sağ olun ki, bu səviyyəyə qədər bana göstərirsiniz, qatılırsınız. Yaxından iştirak edirsiniz, bax, buna deyilir. Baxıram, aranızda 5 yaş var. Əmrim, 6 yaşında olan uşaqlar, 9 yaşında, 16 yaşında, 13 yaşında. Bax, bu uşaqlar bizim vətənimizi və bizim xalqımızın o dəyərlərini duyurlar. Bu uşaqların biz buradakı əvvəlcədən göndərdiyimiz işlərə də baxdıq. Yəni, bundan əvvəl müsabiqə keçirilib, o müsabiqənin nəticələri elan olunub, o müsabiqənin sərgiləri təşkil olunub və s. İndi bu plenerdə təşkil olunub. Bunun məqsədi nədən ibarət? Ondan ibarətdir ki, biz həqiqətən görək ki, bu uşaqlar nəyə qadirdirlər və bu, onlara verilən bu qısa zaman içində, 2 saat ərzində nəyə qadirdirlər. Bax, biz onu göstərəcək sizin sürsən, o əlinizdə tutduğunuz o fırsanın bir qüdrəti var və inanıram ki, siz gələcəkdə yaxşı rəssam ola bilərsiniz, rəssam olmasanız yaxşı şair ola bilərsiniz, nə bilim, prokuror ola bilərsiniz və s. müxtəlif sahələrdə çalışa bilərsiniz. Amma hər zaman öz üzərinizdə o hissiyatı duyacaqsınız ki, biz rəssamın əsərinə nə cür qiymət verməliyik. Rəssam rəsm əsəri çəkəndə hansı hissləri yaşayır, hansı hissləri keçirir. Onları siz daha, başqalarından daha yaxşı duyacaqsınız. Bu rəsmdən məşğul olmağınızı yəni əsas faydası sizə bundan ibarətdir. Bəzən olur, bəla bilsin, valideynlərimiz sizi əlbizdən tutur, aparır. Mütləq günləri, bu rəsm dərsinə də getməlisən kimi sizə əlavə bir qayğı çıxardılar. Amma onu görədik ki, siz böyüyəndə əsl vətəndaş kimi, əsl vətənpərvər insan kimi böyüyəsiniz və istedadlı, qabiliyyətli uşaqlar olasınız. Bizim vətənimizin gələcəyi, dövlətimizin gələcəyi sizlərsiniz, sizdən asılı olacaq. Hər hansı hansısa bir peşəni sahib olaraq o peşədə öz millətimizə, öz xalqımıza qulluq edəcəksiniz, töhfə verməyə çalışacaqsınız. Sizin əsərlərinizə baxanda bizi barədə indi yeni çəkdiyiniz əsərlərə də ən çox sevindiyimiz, diqqətimi çəkən məsələ odur. Siz, ben bu sözü həmcə bütün sərgilərdə bəlkə də təşkilat edirəm, ola bizi indi də təşkilatdır. Bu, sizin əsərlərinizdə səma həmcə açıqdır. Siz qara-qura belə rənglərdən istifadə edəmişsiniz. Sizin rənglərinizin hamısı isti rənglərdir, açıq rənglərdir və qeyd edirəm ki, səma açıq görsənir. O, siz uşaqsınız. Deyirlər ki, ən cəsarətli rəssamlar uşaqlar olurlar. Amma sizin yaşınızda bu cür görmək və bu cür düşünmək özü çox müsbət aldı. Yəni, çox bunu qiymətləndirmək var idi. Ən dəyərli bu sərgilərin və sizin çəkdiyiniz əsərlərin ən dəyərli məqamı ondan ibarət ki, siz Azərbaycanın bayrağını həmcə daim ucalarda dalğalanan çəkirsiniz. Bayrağımız həmcə dalğalanmışdır. Heç vaxt başını aşağı salmayın. Və bizim uşaqların çəkən əsərlərin çoxuna siz diqqət eləsəniz, bayrağımız həmcə yuxarı dalğalanmışdır. Bu demək ki, bizim insanlarımız o bayrağı yuxarılarda, yüksəklərdə görmək istəyirlər və yəqin ki, görəcəklər. Əgər qəlbində belə bir vətən sevgisi olan uşaqlar böyüyürsə, və əgər onlar doğru düzgün tərbiyə olunursa və onlar düzgün istiqamətləndirilirsə, o demək ki, bizim vətənimizin gələcəyi var və bayrağımız hər zaman yüksəklərdə dalğalanacaqdır. İndi bir balaca uşaq, qabaqda durun, o uşaq əsərinə baxdıq. Mən ona əsər deyəcəm, dizləriniz varsa. Nəyə görə? Bu həqiqətən Şuşanın, bilirsiniz, bu çox kövrək bir məqamdır. Şuşa indi bugün işğal altındadır. Amma o uşaqlar iki əsgər qapının qarşısında dayanıb vətənini müdafiə edir, Şuşanı müdafiə edir. Elə bir Şuşa azad olub, indi danışan Şuşanın da özünün qəlbi bilə həyəcan keçirdilər. O Şuşanı azad ediblər və qala divarlarının üzərində Azərbaycan bayrağı dediyim kimi yenə yüksəklərə doğruldu. Onun üstündəki səma isə açıq rənglərdədir. Səma artıq elə bir ki, bütün bu necə deyim, bu fəlakət, bu müharibə, bütün bu konflikt sankarından qalxır və vətənimiz azadlığa çıxır. Vətənimiz üzü işıqlığa doğru gelir və 2000-lidir. Və qapının üzərində də 2020 söz yazılır. Bu uşağın bəlkə də bizim bütün Azərbaycan vətəndaşlarının hamısının yəni arzusudur. Biz hər elə bir ki, düşünürük ki, Şuşaya qayıdacaq. Bu da çox sevindirici aldı ki, bizim uşağımız hiss edir ki, biz 2020-ci ildə Şuşaya qayıda biləcək. Mən inanıram ki, gec ya da tez biz qayıdacaq. Şuşaya da qayıdacaq, Xankəndinə də, İrəvana da, Zəngəzura da, Göysəyə də və s. Biz o itirilmiş işğal altında olan torpaqları mütləq geri almalıyıq. Bu uşaqların belə düşünməyi
bizi həqiqətən sevir. Şamaxı doğrudan da bizim Azərbaycan mədəniyyətində özünə məxsus yeri olan bir şəhərdir. Biz Xətai Sənət Mərkəzi ilə getmişdik orada, sərgi də keçirmişik, müsabiqə də keçirmişik. Ondan sonra daha aktiv, daha fəal şəkildə görürük, bizə qoşulursunuz. Bütün bu tədbirlərdə iştirak edirsiniz. Ona görə ki, sizin əməyinizə qiymət verənlər var və siz də özünüzün gücünüzü, potensialınızı görürsünüz. Siz çox sağ olun. Balaca rəssamlar, sizin valideynləriniz çox sağ olsun, sizin müəllimləriniz çox sağ olsunlar ki, sizi bax belə gözəl əhval-ruhiyyədə tərbiyə edirlər, sizi yetişdirirlər və bizim doğma vətənimiz üçün gələcəkdə layiqli vətəndaş kimi böyüdürlər. Hər birinizə çox minnətdarlarını bildirmək istəyirəm. Zahid müəllim Xətai Sənət Mərkəzinin rəhbəri olaraq bu sərgiləri təşkil edəcək, hər zaman bir yol aldığını deyir və onun yolu vətənimizə yeni-yeni rəssamları qazandırmaqdır. Respublikamızın müxtəlif bölgələrindən, Lənkərandan, Qazaxdan, Naxçıvandan, Şamaxıdan, deməli, Masallıdan, Saatlıdan var, Neftçaladan var, müxtəlif bölgələrdən, müxtəlif rayonlardan, yəni Gəncədən var. Çox uşaqlar bu festivallara qatılırlar. Və bu günləri Xətai Sənət Mərkəzi ilə, Dövlət Rəsim Qədiriyyəsinin, Mədəniyyət Nazirliyinin, Rəssamlar İttifaqının bizcə apardığı bu, yəni bu müsabiqələrin davamlı şəkildə ardıcıl keçirilməyinin də məqsədi ondan ibarətdir ki, hər kənddə, hər şəhərdə bir azı bir neçə belə istedadlı uşaqları tapsınlar, üzə çıxarsınlar. Orada onların ürəyinə, qəlbinə bir rəssamlıq sənətinə qarşı bir maraq toxumu rüşeyimi səpsinlər ki, o uşaqlar böyüyəndə gözəl təbiəti gördükdə, o təmiz havada yetişərək, böyüyərək və vətənpərvərlik ruhunda böyüyərək öz vətənimizə gələcəkdə gözəl rəssamlar kimi yetişsinlər. Və biz də bu prosesdə azca da olsa rolumuz olduğunu görmüş olsaq, bundan bizim üçün böyük xoşbəxtlik olacaqdır. Mən təşəkkürümü bildirmək istəyirəm, Zahid müəllim sizə, sizin bütün əməkdaşlarınıza, kollektivinizə. Ki, doğrudan da siz davamlı şəkildə bu işləri aparırsınız, elə bir yorulmadan bir yol gedirsiniz. Və bu getdiyiniz yolda da sizə uğurlar arzu edirəm, təşəkkürümü bir daha bildirmək istəyirəm. İnanın ki, tam səmimiyyətlə belə ürəyim açıldı bu ülke uşaqların işlərini görməyə və bu bizim üzümüzü güldürür. Orada bizim bayrağımız, bizim alətənələrimiz, bizim uşaqlarımızın gördüyü rənglər sferası, rənglər belə deyim, qamması, onların da bəlli bir kodlaşdırılmış yəni səviyyəsi var, həddi var. Və bu həddə bu rənglərin ümumi halında götürəndə qeyd elədiyim ki, qara və o çirkli rənglər ona daxil deyil. O demək ki, bizim uşaqlarımızın ürəyi də, qəlbi də beləcə saxdır və onlar elə bil ki, gələcəkdə də belə təmiz vətəndaşlar olacaqlar. Hər birinizi, balaca uşaqlar, sizin hər birinizi öpürəm. Sizi bağırmaq lazım. Çox sağ olun. Bizim görkəmli alimimiz, sənətşünaslıq üzrə elmlər doktoru, Profesor Rəssamlar Akademiyasının profesoru, Azərbaycan Rəssamlar İttifaqının sənətşünaslıq bölməsinin rəhbəridir Ziyadxan müəllim. Sənətşünaslıq birliyinin də rəhbəridir. Və bir xeyli titulları da var, hansılar ki, mən saymıram. Ziyadxan müəllim adətən biz onu necə tanıyırıq? Hər şeyə tənqidi nöqtəyi nəzərdən baxaq, tərifləməyə bir o qədər də tələsməyən və tərifləməyə bir o qədər də sevməyən. Amma tənqidi deyərkən də obyektiv olmağa çalışır. Ziyadxan müəllim həmişə bizim üzümüzə qarşı sözün düzünü deməyi bacaran insan olur. O bizim xoşumuza gəlməyə çalışmıyor bir zaman, həmişə sözün düzünü üzümüzə deyir. Özümüz nəticə çıxarda bilərik. Gəl düz deyir, nəticə çıxarda bilirsənsə çıxart, yəni tənqiddən nəticə çıxarda bilirsən. O iradlarını həmişə obyektivliyə söykənim. İnanıram ki, indi də sizi bu sərcə haqqında obyektiv fikirlərini bildirəcək. Buyurun, Ziyadxan müəllim. Qarım müəllim mənim çox təriflədi. Ancaq düşünürəm ki, mənə gəlir ki, əmşə olduğu kimi obyektiv deyildi. Burada uşaqların yaradığına xüsusi diqqət keçirilir. Bəlkə də böyüklərlə bağlı sərgilərin sayından çox uşaqlarla bağlı sərgilər keçirilir. Və bu da ilk növbədə heç şüman ki, bizim incəsənətimizin gələcəyinə yəni diqqətin göstəricidir bu. Və mən çox sağlıram ki, burada uşaqların birgəcə valideynlər də iştirak edir və onu demək istəyirəm ki, çox uşaqda istedad ola bilər. Ancaq çox vaxt valideynlər bu istedadı biganə qalırlar. Ona görə də mən bütün valideynlərə təşəkkürümü bildirmək istəyirəm ki,
uşaqlar bu soğuk gündə uşaqların bir yerdə bura gəliblər və yəni uşaqların istedadının qayğısına qalmaqdadırlar. Mən üçün hamurda, yolda bütün uğurlar arzulayıram. Əlavə rəsgələm istəyirəm ki, qarınlarım da qeyd elədi, yəni Xəzər Səhəd Mərkəzi Şamakı ilə bağlı çoxlu tədbirlər keçirib və tədbirlərdən biri də orada plenər keçirilməsidir. Yəni, açıq Abaxlı kəndinin yaxınlığında bir qrup rəssamlar farkında orada açıq havada işlədilər. Bu dəfə ənənəni davam etdirərək interiyerdə rəsm keçirdilər. Yəni, bu da bir maraqlıdır. Ancaq burada indi, baxıq, Əbdülməlimin günlük nəzarəti altında uşaqlar işlədilər və onu gördü ki, bunlar hansı potensiala malikdirlər. Ona görə çalışmaq lazımdır ki, özü işgərsiniz, öz təxayyülünlə. Qarınlarım dedi ki, ən cəsarətli rəssamlar uşaqlardırlar. Ben böyük adamlar biraz nəzərcə o məsuliyyət atdığında biraz da özlərinin o sərbəstliyini yığışdırırlar. Ancaq uşaqlar isə düşüncələri kimi çəkirlər. Ona görə də vaxtdaşları həmişə böyük rəssamlar kiçik uşaqların sərgilərinə gəlirlər. Nəyə? Mövzu uğurlamağa. Baxış nöqtəsi ağırlanmağa, yəni ki, həqiqətən uşaqlar çox sərbəstlər və dünyaya çox müstəqil baxa bilirlər, çox gözlənilməz baxa bilirlər. Ona görə də uşaq sayıları həmişə maraqlı olur. Böyük rəssamlarımızın özlərinin də çox vaxt böyüyəndən sonra, qıtələşəndən sonra uşaqlığa qayıtmaq istəkləri yaranır bunlarda. Onlara çox az bir primitivistlər deyirik, ancaq oradan onu qayıtmaq çox çətindir. Ancaq uşaqlar indidən görürsünüz ki, o yəni, ümumiləşdirmələri, eskinizələri çox tutanıqla həyata keçirdilər. Ona görə də bəzən biz mərtəl yalan tədbirlərdik. Ona görə bu uşaqlar hamısına ilhamlı illər günlər hazırlanır, valideynlərlə bir gecə beraber böyüsünlər və sənətimizi uğurla davam etdirdilər. Çox sağ olun. Zahid müəllimi də dəvət edəcək. Hamınızı salamlayıram. Həqiqətən də bir fərqli bir gün oldu. Çünki başqa sərgilərdə daha adam çoxluğu olur, ya uşaq çoxluğu olur, səs-küy olur. Burada bir kollektiv yığılıb, hansı ki, rahat qurub cəmiyyətin qarşısında işlədir. Demək olar ki, bu uşaqlar özlərinə güvənən uşaqlardan. Hansı ki, bu bizim üçün də daha maraqlıdır, sizin üçün də maraqlıdır. Biz çox vaxtı əsərləri virtual seçirik, yəni göndərdiyi əsərlərdən seçirik. Biz bu eləməkdə bir yəni özümüz üçün də bir əhzə çıxartmalı olduq ki, görək ki, bu uşaqları biz düz seçə bilirikmi çox vaxtı? Biz onu arxain olduq ki, olmadan böyük əksəriyyətdə biz yanılmırıq, artıq uşaqların qabiliyyətini nəzərə ala bilirik. Uşaqlar da ki, öz fikirlərini ortaya qoydular, düzdür, hər öz yaşına görə, düzdür, bizim seçimlərdə həmişə olduğu kimi özü də görürsünüz, çox vaxtı yaxşı nəzərə alırıq, uşağın özü işlədiyini nəzərə alırıq, çox vaxtı yaxşı bir işdir, ancaq bunu 14 yaşında eləyib, ancaq 14 yaş üçün çoxdur. Bunu eləyib 10 yaşında çox ideal iş ola bilər, bunu seçirik. Və yaxud da müəllim əlindəyik, bu işləri seçməməyə çalışırız. Çünki məqsədimiz sərgi etmək yox, haradasa, nə bilim, bir vaxtdan sonra hiss olunan bir şey ortaya qoymaqdır. Hamıda sağ ol deyirəm, valideynlərə də, uşaqlara da, bu haradasa Qarib müəllimə də, Zəlxan müəllimə də, Əbdül müəllimə də, hansı ki bizə dəstək durdular bu üçün gəldilər bu sərginin başa gəlməsində. Bizə tək burada müsaidiq bəkilər bir azıq da maraqlı olmalıdır. Bir dövlət rəsmi qaləriyası olaraq Qarib müəllim həqiqətən də bizim bir əlavə, bir sənət dostluğuna əlavə, bir də məslək dostluğumuz yaranıb artıq. Bu da bizim işimizə, bu sənətin inkişafına böyük təsir edir. Mən bilirəm ki, bu da ümumilikdə bəlkə Azərbaycanda təsir sənətin inkişafına müsbət təsirini göstərəcək inşallah. Hamınızı təşəkkür edirəm, sağ olun. Mən bilirəm, uşaqlara çox sağ ol deyirəm. Mənim təsiri olan oldu ki, hansı uşağa dedim, kömək edeyim, heç kim istəmədi. Ən yaxşı, yox, seçimimiz düzdür. Çox sağ olun, çox razıyam sizdən. Biz uşaqları bir-bir çağıracaq. Sənəşünasımız öz kitabını hədiyə edəcək. Bir də diplomumuzu hədiyə edəcək. Şərifzadə Bəyaz. Aytən Məhmədov. Zətorova Arzu. Süleymanova Məryəm.